Yanvarın 19-unda axşamdan başlayaraq 21-i gündüzə dək Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişəcəyi, ara bir yağıntılı olacağı, sulu qar, qara keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə havanın temperaturu ötən günlə müqayisədə tədricən 5-10 dərəcə aşağı inəcək. Çovğun olacağı yanvarın 21-22-sində gecə saatlarında yolların buz bağlayacağı ehtimalı var.